Deməli, müəllimlər, fiziki tərbiyə dərsində, yadınızda saxlayın, fiziki tərbiyə dərsindən gedir söhbət. Fiziki tərbiyə dərsində, fiziki tərbiyə dərslərinin ümumiyyətcə, fiziki tərbiyə dərsləri 4 dənə hissədən ibarət. Yəni, 4 hissəmiz var fiziki tərbiyə dərsində. Müəllim, diqqətlə qulaq. Giriş hissəmiz, hazırlayıcı hissəmiz, əsas hissəmiz, tamamlayıcı hissəmiz. Görürsünüz, 1, 2, 3 və 4 dənə. 4 dənə bizim nəyimiz var? Bizim 4 dənə hissəmiz var. 4 dənə hissəmiz var. Yadınıza saxlayın. Bu hissələri idarə eləyən müəllimdir. İdarə olunan isə şagirddir. Bunu yadınızdan çıxartın. Yəni, burada bir müəllimin fəaliyyəti var. Bir də şagirdin fəaliyyəti var, müəllimlər. Yəni, bu dərslərin əmələ gəlməsi üçün yaxşı başlayın. Bu dərslərin əmələ gəlməsi üçün bizim 2 dənə faktiki nəyimiz var? Fəaliyyətimiz var. Biri müəllim fəaliyyətidir, biri də şagirdin fəaliyyətidir. Aydındır, Niyazi müəllim, digər müəllim, səsim rahat gəlirsə, yoxsa yox? Bəli, gəlir mən. Qəşəng. Birinci müəllimlər, yadınıza saxlayın, müəllim fəaliyyətindən başlayaq, giriş hissədən başlayaq. Ümumiyyətlə, gəlin, giriş hissə haqqında sizə məlumat verim. Baxın, giriş hissəmiz 3 dəqiqə ilə 5 dəqiqənin arasında olur. Giriş hissəmizə aiddir bu. Giriş hissəmiz 3 dəqiqə ilə 5 dəqiqənin arasında olur. Yəni, 3 dəqiqədən 5 dəqiqədə bizim giriş hissəmiz olur. Gəlin görək, giriş hissədə müəllim neyiniyir? Deyir ki, dərsin məqsəd nədir dərsə? Dərsin məqsədini izah eləyir. İstifadə olunacaq fəaliyyət növlərin, hərəkətlərin, qaydalarını izah edir. Yəni, nədən məsələn deyirəm, voleybol. Voleybol dərsidir, düzdür? Voleybol haqqında biz neyinirik? İstifadə olunacaq fəaliyyət növləri, hərəkətləri, onların qaydalarını izah edir. Birinci, məsələn, biz neyinirik? Dərsi keçəndə yadınıza saxlayın. Birinci məzmun xəttinə uyğun olaraq nə göstəriyor da? Qaydaları izah edirik. Düzdür? Qayda göstər. Və qaydaları izah elədikdən sonra şagirdlərdə nə eləyirik? Motivasiya yaradırıq. Motivasiya. Məsələn deyirəm, mən görürsünüz arada deyirsiniz ki, ay müəllim, dərslər çətindir, ay müəllim, dərs belədir. Hamınız belə giriş edirsiniz ki, dərslər uzundur, çətinlik, yadda qalmır. Deyirəm, yox, bu dərsi keçək, bu dərsdən sonra qəşəng dərslər gəlir. Bu dərs ondan da çətindir, O dərs ondan da çətindir. Amma mən sənə nə verirəm? Motivasiya verirəm də, səni ruhdan salmıram. Deyirəm, elə səbr eləkdən bundan sonra yaxşı olacaq. O gəlir, o gələndə bu bursuna axı şükür edirsən. Bu gəlir, deyirəm, yox, gələn dərs tavsiyoyu bundan da yoxdur, bu pardır, bu gələn dərsi elə 10 dəqiqə verdiğinəsən, bir həftə sənə dəyməyəsən. Gələn dərs ondan da zülüm olur, yenə bu bursuna şükür edirsən. Başa düşdür? Burada mənim məqsədim nədir? Mənim məqsədim ondan ibarətdir ki, sənə motivasiya verim, sənə ruh yüksəkliyi verim. Aydındır? Belə deyim də, sənə mənəvi cəhətdən nə olum? Dəstək olum, mənəvi kömək eləyim sənə, ruhən sənə kömək eləyim, sən irəli gedəsən. Elə sən desən ki, ay, çətindir, bu dərs zülümdür belə. Mən desəm ki, ay müəllim, hələ sən sabahçı dərsi görəsən, elə bir də görəcəm, sabahçı dərsi heç yoxsan. Aydındır? Ona görə də müəllim şagirdə nə verir birinci? Müəllim şagirdə birinci dərsin məqsədini izah eləyir, istifadə olunacaq fəaliyyətləri, hərəkətləri və onların qaydalarını izah eləyir və motiv formalaşdırır, yəni motivasiyanı formalaşdırır. Aydındır? Bu müəllimin şahətidir, iş hissədir. Yəni, o 3-5 dəqiqənin içində sən onu tezbazar neyinirsən, danışırsan. O sənə çünki çox vaxt verilməyib. 3-5 dəqiqə vaxt verilir sənə. Sonra gəlin,
gəlin, giriş hissənin özünə baxaq. Görək, giriş hissədə məqsədimiz nədən ibarətdir? Deyir ki, dərsin mövzusuna müvafiq informasiya və nəzəri biliklərin verilməsi, biz nəzəri biliyi, motivasiya, oyun qaydalarını izah edir. Bunların hamısı nədir? Bunların hamısı nəzəri bilik verirsən də, yəni bilikləndirirsən, danışırsan. Məzmun xəttlərimiz keçmişik də, düzdür, məzmun xəttlərində demişdim sizə. Nəzəri bilik vermək, onlar haqqında məlumat vermək və motivasiyanı formalaşdırmaq. Müəllim yazıq da burada nə edir? Görürsünüz, müəllimdə motivasiyanı yaradır, formalaşdırır şagirddə. Aydındır? Gəlin indi, şagirdin fəaliyyətinə baxaq. Görək, şagirdin fəaliyyəti nə deyir bizə? Deyir ki, hərəkət və oyunların istifadəsini anlayır. Axı, biz məlumat verirdi. Məsələn, Niyazi müəllim mənə məlumat verir, mən də şagirdəm. Oturmuşam, bir kürdə qulaq asıram Niyazi müəllim. Niyazi müəllim, voleybol haqqında, məsələn, başqa bir oyunlarımız var da, 8 cür oyunumuz var. Bunlar haqqında bizə məlumat verir. Başa düşdünüz? Məlumat verə-verə də neyinir? Onları bizə izah eləyir, danışır, məlumatlandırır bizi. Mən neynirəm? Mən də hərəkətlər və oyunlardan istifadəsini anlayıram. Dərsdə fəaliyyətimi planlaşdırıram. Plan qururam mən dərsdə. Aydındır? Plan qurmaq nədir? Məsələn, plan qurmaq odur ki, məsələn, bu dərsdən sonra, yəni bunu danışır. Bunu danışa-danışa da beynimdə planlaşdırıram ki, məsələn, voleybol topun birinci oyuna daxil edirsən, oyuna daxil elədikdən sonra avtomatik keçirsən birinci zonada, oyunu davam elətdirirsən. O şey, mən o müəllim danışdıqca, mən də onun ardıcıllığın beynimdə planlaşdırıram. Başa düşdünüz? Yəni, öz planımı qururam. Məsələn, deyirəm ki, indi müəllim giriş hissəni qutarandan sonra keçəcək hazırlayıcı hissiyə. Ümumi inkişaf hərəkətləri, bədənimizi isindirəcək. Planımızı qururuq da, burada planlaşdırırıq. Başa düşdünüz? Bura qədər sual olan. Niyazi müəllim, Müslüm müəllim, Səidə müəllimə, digər müəllimlər, Tamerlan müəllim. Getdi. Hazırlayıcı hissiyə. Görək, hazırlayıcı hissə bizə nə deyir? Yadınıza saxlayın müəllimlər. Dərsimizin hazırlayıcı hissəsi 8-10 dəqiqə təşkil edir. Yəni, minimum 8, maksimum 10 dəqiqədir. Biz həmişə yadınıza saxlayın. Baxın, Müslüm müəllim, fiziki tərbiyə dərsləri neçə dəqiqə təşkil edir? Niyazi müəllim, fiziki tərbiyə dərsləri neçə dəqiqə təşkil edir? 45. Ay, sağ olun. İndi 5 üstə gələk. Burada da 10 var. 10, düzdür. Burada da 25 var. Üstə gələk 25, düzdür. Burada da nə qədərdir? Burada da 5 dəqiqə var. Üstə gələk 5 dəqiqə. Nə elədir? 45 dəqiqə. Görürsən, biz 45 dəqiqəni neçə yerə böldük? 1, 2, 3, 4 yerə böldük. Düzdür? 4 yerə böldük. Və bunun da 8-10 dəqiqəsi düşür hazırlayıcı hissiyə. Gəlin görək, hazırlayıcı hissənin məqsədi nədir? Deyir ki, sıra ümumi inkişaf hərəkətlərinin yerinə yetirilməsi ilə şagirdin orqanizminin əsas hissədə veriləcək fiziki yükün qəbuluna hazırlamaq. Yəni, biz neyinirik? Hazırlayıcı hissədə sıra ümumi inkişaf hərəkətlərinin yerinə yetirilməsi ilə şagirdin orqanizmini əsas hissədə veriləcək fiziki yükə, yəni biz bura hazırlaşırıq, əsasa hazırlaşırıq. Bu bizim üçün hazırlıqdır sadəcə. Bədənimizi qızışdırıcı, bədən isindirici hərəkətlərdən. Məsələn, giriş hissədə məlumat verəndən sonra şagirdlərə neyinirsən?
Sıraya düzürsən. Düzü, sıra. Sıranı düzəndən sonra avtomatik olaraq nəyə bölürsən? Qruplara bölürsən. Məsələn, deyirsən ki, bir cərgədən 2 cərgə ol. Başa düşdünüz? Hamı uşaqlar bir cərgədən 2 cərgə olur. Və başlayırsan, deyirsən, bədən isindirici hərəkətlər və yaxud da ki, bədən qızışdırıcı hərəkətlər, bunların yerinə, ümumi inkişaf hərəkətlərin yerinə yetirirsən. Ümumi inkişaf nədir? İnsanın bədəninin ümumilikdə inkişafı deməkdir. Bədəni ümumilikdə qızışdırıcı hərəkətlərdən gedir söhbət. Aydındır, Müslüm müəllim? Aha. Deməli, ümumi inkişaf hərəkətlərin yerinə yetirilməsi və şagird orqanizminin əsas hissədə veriləcək fiziki yükün qəbuluna hazırlayırsan. Gəlin görək bu hazırlıq zamanı müəllimin fəaliyyəti nədir? Müəllim nə ayırır? Deyir ki, hərəkətlərin icra ardıcıllığını müəyyən edir. Hərəkətlərin icra ardıcıllığını müəyyən edir. Yeriş və qaçış hərəkətlərinin müxtəlifliyindən istifadə edir. Ümumi inkişaf hərəkətləri, yəni ümumi deməkdir. Ümumi deməkdir. İnkişaf deməkdir. Deməli, üzr istəyirəm. Ümumi inkişaf hərəkətləri yadda saxlayın. Deməli, deyir ki, bax, deməli, ümumi inkişaf hərəkətlərindən istifadəni təşkil edir. Ümumi inkişaf deməkdir, müəllimlər, yadınızda saxlayın bunu. Ümumi inkişaf deməkdir. Yəni, onun qısaldılmış forması. Ümumi inkişaf hərəkətlərini nümayiş etdirir, şagird orqanizminin əsas fiziki yükün qəbuluna hazırlayır. Qəbula harada hazırlayırsan? Qəbula hazırlayırsan, hazırlayıcı hissədir. Çünki hazırlayıcı hissənin məqsədi nə idi? Ümumi inkişaf hərəkətlərinin yerinə yetirilməsi və şagird orqanizminin əsas hissədə veriləcək fiziki yükün qəbuluna hazırlanır. Burada da hərəkətləri icra ardıcıllığını müəyyən eləyir. Bax, sənə sual düşər ki, hərəkətlərin icra ardıcıllığını müəyyən edir. Kim? Hansı hissədə? Müəllim. Hərəkətlərin icra ardıcıllığını müəyyən edir. Hazırlayıcı hissədə. Müəllim hazırlayıcı hissəni sual verəndə də görəsiniz, testlərin atanda görəsiniz. Başa düşdünüz? Müəllim hazırlayıcı hissədə. Sonra gedək indi şagirdin fəaliyyətinə. Görək şagird fəaliyyəti nədir? Deyir ki, sıra ümumi inkişaf hazırlayıcı hərəkətləri icra edir. Sıra ümumi inkişaf hazırlayıcı hərəkətləri icra edir. Hərəki fəaliyyətini qaydalar çərçivəsində qurur. Hərəki fəaliyyətini qaydalar çərçivəsində qurur. Yadınızda saxlayın. Sıra ümumi inkişaf hərəkətlərini icra edir. Yəni, sən deyə bilmərsən, sıra ümumi inkişaf hərəkətlərini icra edir, müəllim hazırlayıcı hissədə. Axı, müəllim hərəkəti icra eləmir. Bax, bunun şagirdin fəaliyyətidir. Şagird hərəkəti icra edir. Başa düşdünüz? Şagird hərəkəti icra eləyən tərəfdir. Hərəki fəaliyyətini qaydalar çərçivəsində qurur. Hərəki fəaliyyətin qaydalar çərçivəsində quran kimdir? Təbii ki, şagirddir ki, hərəki fəaliyyətini qaydalar çərçivəsində qurur. Bu da oldu nə? Hazırlayıcı hissə. Buradan başa düşmədik. İndi gedək əsas hissəyə. Əsas hissə müəllimlər. Əsas hissə, yadınızda saxlayın. Əsas hissə. Deməli, 20-25 dəqiqə təşkil edir. 20 və 25 dəqiqə təşkil edir əsas hissəmiz. Bizim əsas hissəmizə aiddir bu 20-25 dəqiqə. Deyir ki, dərsdə nəzərdə tutulan hərəki qabiliyyətə istiqamətlənmiş
fiziki yükün zəruri icra rejimində və miqdarında yerinə yetirilməsi. Bilirik ki, dövlət bizə nə verir? Minimum təhsil verir də, düzdür, maksimum biz özümüz əldə edirik. Baxın, burada nə deyir? Dərsdə nəzərdə tutulan hərəki qabiliyyətə istiqamətlənmiş fiziki yükün zəruri icra rejimində və miqdarında yerinə yetirilməsi. Bu, əsas hissənin məqsədi ondan ibarətdir ki, dərsimizdə nəzərdə tutulan hərəki qabiliyyətlərdə istiqamətləndirilmiş fiziki yükün hansı istiqamətdə biz, məsələn, hərəkəti istifadə edirik? O istiqamətdə fiziki yükün zəruri icra rejimində, yəni az bir icra rejimində, çünki biz 20-25 dəqiqəyə çox hərəkət eləyə bilmirik də, zəruri icra rejimində eləyirik. Və zəruri miqdarda yerinə yetiririk. Bu nə olacaq? Bu, əsas hissənin məqsədi olacaq, məqsədi. Sonra, müəllim fəaliyyətinə baxaq. Deyir ki, hərəkətləri nümayiş etdirir. Aha, hərəkətləri nümayiş etdirir. Deməli, dərsdə yarışacaq qrupları, komandaları müəyyənləşdirir. Dərsin məqsədinə uyğun hərəkətləri oyunlar vasitəsilə müvafiq hərəki qabiliyyətin inkişafını təmin edir və fərdi qiymətləndirmə aparır. Aha, gəlin görə bu nə demək istəyir? Yəni, müəllim neyniyir? Söhbət ondan gedir. Salam, axşam. Salam, müəllim, axşam oxuyur. Hərəkətləri nümayiş etdirir. Başa düşdünüz? Hərəkətləri nümayiş etdirir. Yəni, nümayiş etdirən kimdir? Təbii ki, müəllim olar da, şagird müəllimə nümayiş etdirməyəcək ki. Başa düşdünüz? Hərəkətləri nümayiş etdirir, vergül. Dərsdə yarışacaq qrupları, komandaları müəyyənləşdirir. Aha, Niyazi müəllim, dərsdə məsələn, sən voleybol oynatmaq istəyirsən. Voleybol oynadığında müəllim bölür, uşaqları bölüşdürür, yoxsa elə uşaqlar hər özünə güclü komandanı götürür, zəiflər bir qıraqda qalır. Üç boy. Aha, müəllim bölür, yadınızda saxlayın, Niyazi müəllim vardır ki, dərsdə xəbər yox. Müəllim bölür. Səsim gəlmədi, mən deyim ki, hərəkətləri nümayiş etdirir, dərsdə yarışacaq qrupları, komandaları müəyyənləşdirir. Aha, komandaları müəyyənləşdirir, komandaları qurursa, bu nə olacaq? Bu müəllimin fəaliyyəti olacaq da şagirdləri bölüşdürür, komanda qurur. Niyazi müəllim, yenə elə gəlirsən sana. Deyir ki, dərsin məqsədinə uyğun hərəkətləri, çünki dərsimizin əsas hissəsi daxı, burada dərsin məqsədi yerinə yetirilməlidir. Dərsin məqsədinə uyğun hərəkətlər, oyunlar vasitəsilə müxtəlif hərəki qabiliyyətin inkişafını təmin edir. Çünki bizim əsas hissəmizdə əsas hərəkətlər keçirilir. Və fərdi qiymətləndirmə aparılır. Aha, Niyazi müəllim, sən uşaqların voleybol bölüşdürmüsən, əsas hissədə voleybol dərsində, voleybol oynayırlar, düzdür? Bəli. Aha, sən indi burada əsas hissədə şagirdləri məsələn harda qiymətləndirirsən? Çıxıb evə gedəndə qiymətləndirirsən, yoxsa oyunda oynayan zaman qiymətləndirirsən? Oyunda oynayan zaman da müəllim, nətər oynadıqlarına baxırsan. Ayıb da o. Demək ki, sən o harda qiymətləndirməlisən? Əsas hissədə. Ayıb o. Əsas hissədə qiymətləndirməlisən. Yadında saxla, əsas hissədə. Gəlin, görək əsas hissədə müəllimin fəaliyyətini başa düşdük. Görək şagirdin fəaliyyəti nədir? Deyir ki, oyunları, estafetləri, hərəkət komplekslərini yarış rejimində yerinə yetirir, komandalı fəaliyyət zamanı əməkdaşlıq edir. Aha, komandalı fəaliyyətdir, voleybol oyunudur. Bunlar bir-birinin əməkdaşlıq eləməsə, sizcə oyun orada necə davam eləyər? Heç cür. Pərakəndə. Məsələn deyirəm, biz elə bilin ki, oynayırıq. Niyazi müəllimə deyirəm ki, Niyazi müəllim mənə topu at, Niyazi müəllim deyirsə ayaqlarımı özüm atacam.
Niyazi müəllim məsələn, Niyazi müəllim mənə deyir ki, topu mənə at, mən atıram məsələn Müslüm müəllim. Bir-birimizlə nə eləmirik? Əməkdaşlıq, yəni belə deyək də, doğru düzəldirsə, əl-ələ verib oyunu idarə eləmirik. Aydındır? Yəni, oyunlar, estafetlər, hərəkət komplekslərini yarış rejimində yerinə yetirir, yarış rejimində. Yarış rejimi əsas hissəyə aiddir. Qalanlarında yarış rejimi olmur. Və komandalı fəaliyyət zamanı əməkdaşlıq edir. Əməkdaşlıq nədir? Bir-birinə yoldaşlıq eləyir. Yəni, burada ay mən bu şagirdlə danışmıram, küslüyəm, nə bilim, bununla münaqişəm var. Yəni, o söhbət olmur burada. Aydındır? Sonra gedək indi müəllimlər, tamamlayıcı hissiyə. Aha, tamamlayıcı hissiyə. Görək tamamlayıcı hissəmiz nə demək istəyir bizə? Yadınıza saxlayın, tamamlayıcı hissəmiz 3-5 dəqiqə təşkil edir. 3-5 dəqiqə təşkil edir. Və müəllimlər, tamamlayıcı hissəmizdə deyir ki, orqanizminin funksional sistemlərinin dərsdən əvvəlki vəziyyətə qaytarılması üçün bərpa edici və tənəffüs hərəkətlərinin icrası, dərsin yekunlaşdırılması və qiymətləndirilməsi. Yəni, bu qiymətləndirməsi o deməkdir ki, yəni şagirdlərə qiymətləndirmə nəticələrini elan eləyirsən. Çünki biz burada qiymətləndirməni aparmışıq. Qiymətlə var əlimizdə. Məsələn, Tamerlan müəllimin əlində var mənim hansı qiymət alacağım. Başa düşdünüz? Sadəcə o tamamlayıcı hissədə neyini? Tamerlan müəllim mənim qiymətimi mənə deyir. Deyir ki, məsələn, sən 3-lüysən, 5-lüysən, 2-lüysən, nə bilim, 4-lüysən, bunu mənə deyir. Başa düşdünüz? Bunu mənə deyir. Və deyir ki, orqanizmin funksional sistemlərinin dərsdən əvvəlki vəziyyətə qaytarılması üçün bərpa edici və tənəffüs hərəkətlərini icra edir. Dərsdən əvvəlki nədir? Yəni, dərsə şagird gələndə hansı, onun, belə deyək də, funksional sistemi, ürək döyüntüləri, tənəffüs sistemi hansı vəziyyətlidir? Normal vəziyyətdə. Dərsdən çıxanda da, tamamlayıcı hissədə də o vəziyyətdə olmalıdır. Yəni, uşağı ləhliyə, törşüyə buraxa bilmərsən, gel otur riyaziyyat dərsində. Başa düşdünüz? Söhbət bundan gedir. Sonra, gəlin görək müəllimin fəaliyyəti nədir burada? Deyir ki, bərpa edici hərəkətlərdən istifadəni təmin edir. Bərpa edici hərəkətlərdən istifadəni təmin edir. Və qiymətləndirmə nəticələrini elan edir. Qiymətləndirmə nəticələrini elan edir. Ev tapşırıqlarını verir. Aha, biz bilirik ki, tamamlayıcı hissədə müəllim eləyir. Bərpa edici hərəkətləri, yəni tamamlayıcı hissə ondan ibarətdir ki, şagirdin orqanizmini bundan əvvəlki vəziyyətə qaytarsın. Deyir ki, bərpa edici hərəkətlərdən istifadəni təmin edir. Qiymətləndirmə nəticələrini elan edir. Tamerlan müəllim, mən evə girəndə, dərsdən çıxanda, qaçıram Tamerlan müəllimin yanına, deyirəm müəllim, mən nətər oynadım voleybolu? Başa düşdünüz? Tamerlan müəllim də deyir ki, ya yaxşı oynadın, yaxşı oynadın. Da indi bunun iki variantı var. Yaxşı da ki, bir edəni müəllim uşağın xətrinə dəyməmək üçün nə deyir? Yaxşıdır, bir edə məşğul olsun, laf əla olur. Başa düşdünüz? Burada ev tapşırıqlarını verir. Ev tapşırıqlarının da verilməsi tamamlayıcı hissiyə nədir? Aiddir. Aydın deməli mi? Gəlin indi görək, şagirdin fəaliyyəti nədir? Deyir ki, orqanizmin bərpasına çalışır. Sizə sual düşər ki, orqanizmin bərpasına çalışır kim, hansı hissədə? Şagird orqanizmin bərpasına çalışır və tamamlayıcı hissədə. Deməli, orqanizmin bərpasına çalışır, əzələlərin boşaldıcı və
tənəffüs hərəkətlərinin yerinə yetirir. Yəni, hərəkətlərdən istifadə edir, bədənin boşaldır, tənəffüsün normaya salır, ürək döyüntülərin qaydasına salır və çıxır, gedir başqa dərsə, məsələn. Öz nəticələrini təhlil edir. Görək bu öz nəticələrini necə təhlil edir? Məsələn, deyirəm, Niyazi müəllim mənə dedi ki, Elmin, sənin bugünkü dərsin oynamağın heç saat, oynayanmam. Sənə məsələn deyirəm 2. Düzdür, mənə 2 verdi. Mən də öz nəticəmi təhlil edirəm. Gedə-gedə evə çatana qədər fikirləşirəm və götür-qoy edirəm. Dərsin tamamlayıcı hissəsidir, evə gedirəm. Deyirəm ki, Allah, görəsən müəllim niyə mən belədir? Beynimdə hərliyirəm, oynayıb, fırlayıram bu yüzdə ki, Allah, görəsən bu niyə belənci dedi və öz nəticəmi təhlil etməyə çalışıram ki, mən harada səhv eləmişəm. Başa düşdünüz? Təhlil edirəm, götür-qoy edirəm və dərsin hansı hissəsində? Təbii ki, tamamlayıcı hissəsində. Aydındır, müəllimlər. Bu dərsdən sualı olan. Çox sağ ol, müəllimə, təşəkkür edirəm.